Başım çox bəlalar çəkildi. Dağda, dərədə, o saldatın yanında, bu saldatın yanında. Axırda əlim boşa çıxdı. ...93-cü ildə Ağdaş komissarlığına yola saldıq. Ay yarımdan sonra bu uşaqları göndərdilər Ağdama. Getdim, taba bilmədim. Hələ də axtarıram evladı, yenə də axtarıram evladı. O vaxt, bu vaxt gözüm yoldadır. Bu kədər, bu ağrı məndə neçə ildir gedirdim. Mən hiss eləmirdim ki, mənim ürəyimdir. Elə gedirdim, 5 addım gedirdim. Dedim kimsə baxar ki, arvat yerişin dəyişibdir. Köndələn yeri, yolunu qırana, bu qırana deyil. Nəsə elə bilirdim ki, burada nəsə sallanıb. Sonra mən Gəncəyə həkimə getdim. Gəncədə həkim də dedilər ki, sən ürəyin apres olunmalı. Bu günlərin bir günündə uşaqlar mənə çox məcbur elədi ki, get arvat canı qutar. Əlimi Allaha asıb yalvardım, sən mənə kömək ol. Əlimi attım sığortaya. Çox sağ olsunlar, var olsunlar. Allah onlardan razı olsun. ...68 yaşında bizə 3 aya mənim müraciət elədi icbari tibbi sığorta xətti ilə ki, biz bunu müayinə elədik. Aorta damarında ciddi stenoz aşkarlandı və bu səbəbdən də xəstə kliniki rahatsız idi, yəni ciddi bir şəkildə təngi nəfəsliyi var idi. Aktiv həyat fəaliyyəti ilə məşğul ola bilmirdi, aktiv hərəkətlə məşğul ola bilmirdi və bu səbəbdən də xəstəxanamıza icbari tibbi sığorta xətti ilə müraciət etmişdir. Bir qrup qapaq əməliyyatları var idi ki, bunların həm tibbi sərfi, həm əməliyyatı icbari tibbi sığorta paketində olmadığı üçün bu həqiqətən bizi də çətin vəziyyətə və xəstələrə çətin vəziyyətə salırdı. Artıq avqustun 12-sində Nazirlər Kabinetinin imzaladığı qərar əsasında yeni icbari tibbi sığortanın ürək damar əməliyyatları, yeni əməliyyatlarının yeni paket təqdim olmuşdu. Həmin paketdə artıq ürək qapaqları sərbəst bir şəkildə orada əməliyyat olunması mümkün olduğunu göstərdi. Girdim əməliyyata, yuxarıda Allah, aşağıda həkimlərin, mənə kömək edənlərin sayəsində. Xəstənin əməliyyatının anjiografiyasında 2 damar problemi olduğuna görə biz qərar verdik ki, həm o 2 damar dəyişdirilsin, həm də xəstənin aorta qapağı dəyişdirilsin. Başda İlham Əliyev, yanında xanım olmaq şərtilə bütün əziyyətimi çəkən şəxslərin Allah həmişə durduqca canlarını sağ eləsin, Allah onları var eləsin, sağ olsunlar.